ilə günün dinə qədər. Əziz və hörmətli qardaşlar, Allah Subhanahu Taala həm salamlar olsun ki, bir daha bizləri bir araya gətirib. Bu zalatdan istəyirəm ki, məclisimizi xeyirli məclisli, elm məclislərindən yazsın və qalxarkən bizləri günahları bağışlanan qullarından etsin. Və biz bildiyiniz kimi ibadətlər və adətlərlə bağlı dərslərimiz davam edirik və bu məsələ barədə çox gözəl söz var alimlərdən deyirlər ki, qəlbi oyaq olan insanlar İdrak sahibi, fəhm sahibi olan insanlar adətləri ibadətlərə çevirirlər. Qafil insanlar, qalbi yatmış insanlar isə ibadətləri adətlərə çevirirlər. Bu elə bir məsələdir ki, nəziki bu barədə olan bütün dərslərimizdə deyirik, yenə də bir daha xatırladırıq ki, insan bütün ibadətlərində niyyəti oyaq olsun, qalbi oyaq olsun, etdiyi ibadətlərin mahiyyətinə varsın və qəlbindən onu duyaraq, hiss eliyərək o şəkildə ibadət etsin. Məkc, insanların başlarına gələn bütün müsibətlər onların xeyrinədir. Nəzər ki, Allah Rəsulullah sallallahu alayhi və səlləm buyurur ki: "Mə yusibul muslimu min nasabin və la nasabin və la həmm və la həzn və la huzn və la ədə və la gəmmin, hətta şouka yashouka illə kaffara Allahu biha min xətayəh." Deyir ki, müsəlmanın başına gələn elə bir çətinlik Elə bir əziyyət, elə bir kədər, elə bir onu incidən, onun qəlbin narahat eliyən, hətta ayağına batan bir dikan yoxdur ki, onunla onun günahı təmizlənmiş olmasın. Demək, müsəlmanın başına gələn başqa ifadə ilə desək, onun xoşuna gəlməyən hər bir şey onun üçün kəhfalətdir. Bu dünya zaten müsibətlər, ibtilalar dünyasıdır, bəlalar dünyası, bəlalar imtahanlar aləmidir və müsəlmanın başına gələn hər bir şey də onun üçün nədir? Günahlarına kəffarədir. Şeyxülislam, daha doğrusu Şeyx İbn Üseymin, Allah ona rəhmət eləsin, buyurur ki, bu hədisdə açıq-açıq şəkildə dəlil vardır ki, müsəlmanın başına gələn hər hansı bir çətinlik, kədər, hüzün və s., nə olursa olsun, bu Allahın özü özlüyündə bir nemətdir. Niyə görə Allahın nemətidir? Çünki Allah təala bu bəla ilə öz müsəlman qulunun günahların təmizliyi və onun günahlarına bu kimi şeyləri kəffarə edir. Və deyir ki, müsəlman bu dünyada mümkün deyil ki, daima sevinç içində olsun. Əksinə, bəzən sevinir, bəzən isə kədərlənir. Bəzən ona hər hansı bir şey gəlir, bəzən isə gəlmir. Ola bilsin ki, bir gün bədənində, bir gün malında, bir gün də ailəsində hər hansı bir o bəlalarla qarşılaşır. Yəni mədəni ki bu müsəlmanın ümumiyyətlə insandır, daha doğrusu hər kimsə. İnsanın həyatını əhatə eləyirsə bu kimi şeylər və bumsız mümkün deyil. Zəngin insanlar da, sağlam insanlar da bu kimi şey yaşayırlar, görürlər və bunun da insanın günahlarına kəffarı olması Allah təala tərəfindən bir nemətdir. Bu insanın həyat tərzidir. İnsanı əhatə edən şeydir. Lakin müsəlmanın müsəlman olmayandan, yəni iman əhlinin iman əhli olmayandan fərqi üstünlüyü və özəlliyi ondadır ki, onun başına gələn hər bir şey onun üçün xeyirdir. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-mü'min əmruhu kulluhu xeyr." Yəni ki, möminin bütün işləri xeyirdir. "İn əsabet xudarra, sabara fəkənə xeyrən lä." Yəni onun başına hər hansı bir sülhət gəldikdə O buna görə səbr eləyir və bu onun xeyrinədir. Və in asabat husarra şəkərə fe kana xeyranla. Yox hər başına xoş bir hadisə gəlirsə, nemət gəlirsə, o buna görə şükr edir, bu da onun xeyrinədir. İnsan müsibətlərlə nemətlər arasındadır. Bəzən insana nemət gəlir, bəzən müsibət gəlir. Nemət gəldiyi zaman şükr edərsə və müsibət gəldiyi zaman səbir edərsə, artıq bilsin ki, o həmin onun icad doğru yoldadır ki, və onun gündən günə fəziləti, savabı artmaqdadır. Və buyurur ki: "Dir sənin başına hər hansı bir bu müsibətlərdən biri gələrsə, elə bilmə ki, o müsibət də gəldi, getdi. Yəni bunun heç bir əvəzi yoxdur. Əksinə, Allah Taala o səndən aldığı şey və yaxud da o sənə çəkdiği o imtahanı, bəlanı ondan daha xeyrlisi ilə sənin üçün əvəz edəcəkdir." Və həmçinin də bunu səninlə xeyrlisi ilə əvəz etməsi ilə yanaşı, bununla sənin günahlarını təmizləyir, necə ki ağac quru yarpaqlarını tökdüyü kimi. Necə ki ağac yüngül bir meh dəyəndə belə quru yarpaqları tökülür, eləcə də möminin başa gələn hər hansı bir müsibətlər onun günahlarının təmizlənməsinə bir səbəb olur. Lakin əsas şərt var burada. Şərt nədir? Ki o günahlar insan o əziyyətlər insanın günahlarına kefarə olsun. Səбр eləyib ihtisab etməsi sabr eləyib ihtisab etməsi. Sabr bilirik, yəni ki, insan özünü sıxıb saxlaması ki, nankor sözlər istətməsin və həm də nankor hərəkətlər etməsin. Lakin ihtisab da odur ki, insan Allahdan savabın umsun. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə əcramən ləyhtisib." İhtisab etməyənin əcri yoxdur. Yəni başda nə gəlirsə, Allahdan savabın um. Və müsübətlər də iki cür olur öz özlüyündə iki cür olur. Birincisi odur ki, insan o əzri, o savabı xatırlayır, bilir ki, ona görə ona əzri, savab yazılır və bu müsibəti ehtisab edir. Ondan Allahdan savabı umur. Və bu zaman iki fayda hasil olmuş olur. Birincisi nədir? İnsanın günahlarının təmizlənməsi, ikincisi isə dərəcəsinin qalxması. Müsəlmanın başına hər hansı bir iş gəlirsə, o zaten onun günahlarına kəffarədir. Lakin savab haçan qazanır? Ehtisab edərsə. Yəni Allahdan savabın umarsa, inşallahdan görüb Allahdan savabın umarsa. Ona görə məlum ki, başına bir iş gəldi. Zaten o gələn gələcəkdir. O səndən vas keçən deyildir. Və etdiyin o başqa səbirsizlik, o olan hərəkətlər və ya hətta sözlər də bunu heç birin heçsə ilə dəyişməyəcək. Lakin əgər sən Allah üçün səbr edəndə və savabını Allahdan umarsan, yəni qəlbi niyyətin o yaq olanda həmin o müsibətlə yanaşı sənin nə isə savab qazanırsan və günahların da təmizlənir. Yox, əgər insan səbərin Allahdan ummadan sadəcə səbir edərsə, onun günahı təmizdənirsə də, lakin ona əcrl səbab yazılmır. Artıq insan müsibəti nəyəy, nimətə çevirmiş olur. Demək, insan etdiyi yaxşılıqlarda da niyyəti oyaq olmalıdır. Bu danışdığımız qısa müsibətlər barədə idi. Etdiyin hər hansı bir yaxşılıqlarda da niyyətin daima oyaq olsun ki, o etdiyin əmələ görə savab qazanasan. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm çox qəlibə bir hadisə rivayet edir öz sahabelərinə. Hansı ki, Allah Taala da bunu öz Peyğəmbərinə vahy edir, ibrət üçün, qoy bunu öz sahabelərinə danışsın deyə və ümmətə də bir örnək olsun deyə bundan nəticə çıxatsınlar deyə. Allah Rasulu sallallahu əleyhi və səlləm buyurur ki, Beynim ağacın yem şifet talegi müsafir. Bir zaman bir kişi bir yolda müsafir olarak gelirdi. Asabehül ateş. Bu zaman ona bir susuzluğu geldi. Yani yolda susadı. Fəne zəlebi əran fəşeri bəminə. Bedir gıyıya daxil olu o gıyıdan su içdi. Və inhtağa ateşu. Bedir onun susuzluğu gitti. Fələmə xarja. Və ıda bi kalbin ya kül sırə minəl sırə minəl ateş. Bedir ki gıyıdan çıxtığda gördü ki bir it Susuzluqdan yaş torpağı yeyir. O quyunun qırağındakı torpaqda biraz nəmlik var. O torpağı yeyir ki, ordakı suyu çəkə bilsin ki, onun susuzluğu yatsın. Yaqulutayni al-mubtalla ar-rutab. Deyirik ki, yaş islanmış, nəm torpağı yeyir. Yaquluhu min al-atash. Dil o bunu susuzluqdan edirdi. Min ajli an yamussa ma fihi min al-ma. Bu deyir, bunu ondan dolayı edirdi ki, o torpaqdakı suyu canına çəkə bilsin. Yəni gör nə dərəcədə iç susuyub ki, yaş torpağı yeyir n şiddə təatşə. Fə qala rəcəl vallahi laqad əsabe ləqad əsabe ləlbə minəl ətəşə mə əsabəni. Allaha and olsun ki bu it də mən necəki susamışdım o da o şəkildə susayıbdır. Əv bəlağa bəhəzəl kəlb minəl ətəşə mə bəlağəni. Və qətə o it necəki suya ehtiyacı var hansı ki mənim də o şəkildə suya ehtiyacım vardı. Sonra həmin kişi öz ayaqqabısını çıxarıb suya daxil olur. Bilirsiniz, qədimdə insanlar dəridən çarxlar giyərdilər. Və deyir həmin o çarxını çıxardıb suya girir. Və sonra həmin o çarxı su ilə doldurur. Və sonra o çarxı ağzında tutaraq quyudan, yəni əllərinə, ayaqlarına istifadə eləyərək çarxı da tutmağa zətfən imkan olmur. O çarxı ağzındadır. Demək Əməl nə qədər çox əziyyətlə hasil olarsa, onun savabı da bir o qədər çox olur. Təbii ki, bu, ondan getmir ki, insan bilə bilə əziyyəti çox hardvandır, xeyr. Lakin səndən aslı ol məsələlərdən ibadətində və yaxud da bu kimi işlərində əziyyət varsa, bir o qədər də savabı çox olur. Deməli, adam o əziyyətlərə rəğmən, haqq qabısının ağzına almağına rəğmən onu Allah üçün qaldırır və neyinə yer, o itə içizdirir. Və Allah Subhanahu Taala da bunun bu gözəl əməlin qiymətləndirərək ona təşəkkür edir. Və Allahın təşəkkürü nə olur ona? Onun günahlarını bağışlayır və bu əməliylə onu cənnətə daxil edir. Halatalı bağışlayır və bu əməliylə onu cənnətə daxil edir. Və bu hədis də Peyğəmbər sallallahu əleyhi və səlləm-in başqa bir sözləri ilə öz əksini tapmaqdadır. Hansı ki, Allah Rasul sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-cennətu aqrabu ilə ahadikum" minə şirak nəle sizlərdən birinə cənnət onun ayaqqabı bağanandan daha yaxındır. Yəni sizlərdən birinə cənnət onun ayaqqabı bağanandan daha yaxındır. O mənada ki, yəni ki, adi bir sizin gözünüzə görünən kiçik əməllə də olsa onu əldə edə bilərsiniz. Və yaxud başqa sözlə desə, Allah təala cənnətə aparacaq bir çox yollar qoymuşdur. Yetər ki, insan can atıb bunu əldə edə bilsin. Davamında bilir ki, və nər misl zalik elə də cəhənnəm. Və insanı şəhvetlər, günahlar, asidiklər, şübhələr, şəkillər də əhatə etməkdədir ki, bu da onu göstərir ki, cəhənnəm insana yaxındır. Yəni kim cəhənnəm yolunu tutarsa, yaxın-yaxın asanlıqla cəhənnəmə gedəcək. Kim cənnət yolunu tutacaqsa, təbii ki, o qarşısında maneələr var. O maneələri qət eliyərək nəfsini tapdalayaraq, ondan sonra günahlara göz yumaraq, nəfsini bastayaraq o yolu təqib edərsə, onun cənnətə gedən yolu da yaxınlaşır. Gözün adi bir itə su içitmək Allahın təşəkkürün cəlb etdiyi və o insana altala bağışladı və cənnətə daxil etdi. Başqa bir rivayətdə gəlir ki, İbn Səmimindir ki, yəqin ki bu başqa rivayətdir. Orda bir qadın olur, Bəyn İsraildən bəğrə gəlir, yəni ki o da zinakar qadına deyilir. Bir zinakar qadın da eləncə yolla gedərkən bir quyu ilə rastlaşır və öz susuzluğunu ortadan qaldırmaq üçün həmin quyuya daxil olur. Həmin quyuya daxil olur və oradan su içir. O da çıxanda yenə yəni həmin ifadə. Görür ki, bir it suzduqdan torpağı yalayır və təzədən qayıdır, çalığına su doldurur, gəlir və həmin iti içildir və Allah təala ona da təşəkkür edərək həmin qadının günahlarını bağışlayır. Niyə görə bir itə su içitmək? Və səhabələr bu kimi hadisələrdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləmənsə soruşurlar ki, "Ya Rasulullah, innə lenə fil bahayimi əcrən." Diki Bizə deyir heyvanlarda da əzr savab var. Yəni biz heyvanların qayğısına qalmaqla, onlara baxmaqla savab mı qazanırıq? Allah rəsul sallallahu əleyhi və səlləm buyurur ki, "Fi kulli zati kabdin ratbun əcr." Hər bir ziyar sahibi, nəfəs sahibi olanda əcrı vardır. Yəni nə qədər canlı varsa, hansı ki o yeyir, içir, qayğıya ehtiyacı var, ha? Dedi ki, onlara göstərdiyiniz qayğıya görə sizin üçün əzr savab vardır və it də həmin o məxluqatlardan, heyvanatdan biridir. Ona edilən yaxşılığa görə Allah təalə nə etdi? İnsanın nə qədər günah sahibi olmasına baxmayaraq onun günahlarını bağışlayıb onu cənnətə daxil etdi. Əlavə xüsusda su məsələsi, su çox əhəmilidir. Xüsusən də yay fəsillərində buna diqqət etmək lazımdır. İndi Allah həmd olsun biz elə yerdə yaşayırıq ki, hər tərəf çay, su, ondansa hovuz, göl və sair, lakin elə yerlər var ki, buna ehtiyac olur. Hətta burada belə yenə də görsən ki, bəzən o şeyi tətbiq etmək ona ehtiyac olur, zərurət olur. Və bu kimi hadisələri bizə danışmaqda Peyğəmbər sallallahu alayhi ve sellemin əsas məqsədi bizə ibrət olsun deyə və biz onlardan nəticə çıxardaq deyə. Ümumiyyətlə qissələrin hamısında məqsəd budur. Ənski Usus surasının 111-ci ayəsində Uca Allah təala buyurur ki: "Ləqad kənəfi qəsasıhim ibratul liul-əlbab." Də ki, onların qissələrində sözsüz ki, ağl sahibləri üçün ibrətlər vardır. və insan hər hansı bir məxluqattan olursa olsun ona yaxşılıq göstərərsə, yaxşılıq edərsə, istiliyi dizdirərsə, istiliyi çizdirərsə və ya hətta onu istinin hərarətindən və ya hətta soyuğun şiddətindən qoruyarsa ona görə əzər qazanır. Bax yeri gəlmişkən deyim ki, bax indi biz elə bir günlər yaşayırıq ki, şiddətli şaxtdadır, düzdür, soyuqdur. Çöl heyvanları, əla xüsusən məsələn pişiklər nə qaydəsə bundan ölürlər. Elə indi ona görə Əsənsən, onlar bir isti yer düzəldəndə, bir sığınacaq verəndə ki, bu soyuq günləri ki, onlar ötürsünlər, keçirsinlər, ona görə nə qədər böyük savab qazanmış olarsan. Bax, yerə gəlmişkən, bu da fürsətdir. Ələxsusda, əgər o heyvan sənin himayəndədsə, sənin həyatında yaşayan heyvandsa, ona elə bir yer düzəltdin ki, istiliyi olsun ki, soyuqdan ölməsin. Və istilo heyvan sənin olsun. İstərsə də qeyrisinin olsun. İndi təsəvvür eləyin, bu boyda əcər səbəb nəyə görədir? Heyvana yaxşılıq etməyə görədir. Dəlgər ki, sən bu yaxşılığı insana edəsən. Məsələn, elə Məsliman kətləri var, mülkətləri var, bölgələri var ki, orada su yoxdur. Sən orada quyu qazırsan, su çəkirsən, insanların, o kimi ehtiyacların qarşılıyırsan, gör Allah Subhanahu taala buna görə insana nə qədər böyük əcər və mükafatlar verir. Baxın bir hədisdə Allah Rəsul sallallahu alayhi və səlləm buyurur ki: "Mən səqa müslimən aləzəm in səqahullahu minə rəhikul məxtum." Çimki bir müsəlmanın susuzluğunu qarşılayarsa, Allah təala onun susuzluğunu rəhikul məxtumdan qarşılayar. Rəhikul məxtum da yəni cənnətin möhürlənmiş şarablarıdır. Cənnətin möhürlənmiş şarablarıdır ki, yəni o içənlərə olduqca gözəl ləzzət bəxş edəcəkdir. Sənsəvərləki bu dünyada bir müsəlmanın susduğunu qarşılayırsan, Allah Taala sənə buğun müqabilində cənnət ə, sularından, cənnət şirablarından mükafat olaraq verib sizləcədir, hansı ki, cəza da əməli cinsindəndir. İndi bu hədisdə ümumən gəlir, kim bir müsəlmanın susduğunu qarşılayarsa. Bizim də dərsimiz, mövzumuz nəyədən ibarətdir? Qəlbin niyyətin oyaq olması, ibadətləri adətə çevirmək, ibadətlərdən qafil olmamaq vaxt təsəvvür elə, təsəvvür elə. Adi kiçik bir şeydən sənin niyyətin oyaq olarsa gör nə böyük səlavət qazanırsan. Evdə uşağın gəlibsə nə deyir ki, ata və ya vaxtda ana soyuducudan mənə su ver. götürüb ona su verirsən, sən müsəlmana su içizdirdin, sizdirmədin, sizdirdin. Allah təala buna görə sənə cənnətdən rahat gəlməxtümlən sizdirəcəkdir. Hətta öz evladına belə. Hətta öz evladına belə. İndi təsəvvür et ki, təsəvvür et ki, yay vaxtı küçədə o küçələri təmizləyən bələdiyyə işçilərinin əm belə də idarəsinin işçiləri var ki, küçələri süpürürlər, yulayırlar. Təsəvvür et ki, maşını saxlayırsan, götürürsən su paylayırsan onlara. Və yaxud da ki, görsən harda-sa işləyirlər, fəhlələr də ağır işləyirlər işit, və sair, yayın şiddətli hərarəti vaxtıdır. Nə olsun ki, onlar səndə işləmir, başqa yerdə işləyir. Nə olsun ki, onlar məvacib alıb işləyirlər. Sonunda insandlar, ələxsus da müsəlmandılar. Sən götürüb onlara su verməyin, sənin üçün nə qədər böyük savab qazanır. Ölənlərin adından ver, atılın adı on adından. Sədaqə ver. Bin nəfər gəlir Peyğəmbər sallallahu əleyhi və səlləmə soruşur ki, ey Allahın rəsulu, biz atamızın, anamızın adından sədaqə versək onlara səabı çatdırmı? Deyir ki, bəli çatır. Və deyir ki, ən xeyirli sədaqə hansıdır? Deyir ki, su içitmək. Saqylma. Su içitmək. Ona görə bu kimi şeylərdən qafil olmaq olmaz. Yetər ki, insanın qəlbi oyaq olsun və bütün əməllərində həmişə xatırlasın ki, mən bunu yalnız və yalnız Allah üçün edirəm. Mən bunu edirəm ki, Allah təala buna görə mənə əcrlə mükafat yatsın. Və şeyx deyir ki, Allah ona rəhmət eləsin. Deyil özümə də sizə xatırladıram ki, əməlləri kiçik görməyin. Neçə-neçə kiçik əməllər vardır ki, niyyət səbəbiylə Allah dərgahında böyğümüşdür. Və neçə-neçə böyük əməllər vardır ki, niyyətin qafil olması səbəbiylə Allah dərgahında kiçilmişdir. Və şeyx başqa yerə də buyurur ki, İki insan yanaşı dayanıb namaz qılır, eyni namazı eyni vaxtda qılırlar, lakin savab yönündən onların arasındakı fərq göylə yer, yer qədərdir. Savab fərqi göylə yer qədərdir. Niyə görə? Qədə? Onların niyyətlərinə görə. Allah Taala bizim zahirimizə yox, Allah Taala bizim qəlbimizə baxır. Allah Taala qəlbimizə baxır. Ona görə əməli nə qədər gəlbinlə, nə qədər ikhlasla eləyirsə, bir o qədər də Allah dərgahında əcr və mükafat çox olar, böyük olar. Başqa bir mövzu bu barədə. İnsanın təharət alması, təmizlənməsi, dəstəmaz alması və s. Təharət iki qismə bölünür. Var mənəvi təharət, yəni insanın günahlardan təmizlənməsi, bir də var bədəni təharət. Bu nə demədi insanın bədəninin təmizlənməsi. Biz dəstəmaz alanda, qusl alanda həm bədənimiz təmizlənir, həmçinin də bununla yanaşı biz mənən təmizlənmiş oluruq. O da nə demədi insanların e, günahlarının getməsi. Vacib Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insan dəstəmaz alarkən üzün yuarsa, onun gözü ilə etdiyi günahlar gedir. Üzün yuarsa, gözün etdiyi günahlar. Göz burada misal olaraq çəkilir. Eləcə də onun qulağı ilə etdiyi, burnu ilə etdiyi, hansı ki, ona halal olmayan şeyi yiyir və yaxud da ki, onun dili ilə etdiyi, hansı ki, günahlar ən çox da görsən dildən gəlir. Görsən ki, gedir. Bu onu göstərir ki, insan dəstəmaz alması ilə yanaşı, onun günahları da tökülür və təmizlənir. Lakin günahlar görsən ki, çox hallarda gözdən gəldiyindən dolayı, ona görə hədisdə göz gedir. Həmçinin insan ağzını yoxalayan dağız ilə, əlinin yonda əli ilə etdiyi günahlar, ayağı ilə ayağın yonda ayağı ilə günah işlərə, günah yollara gedibsə, onlar təmizlənir. Qulağı ilə eşitdiyi günahlar, gözü ilə gördüyü günahlar və beləcə insan Həmin o ibadəti edərkən həmin mænlə təmizlənir, həmçinin də cisman təmizlənir. Baxın, Allah Subhanahu taala bu dəstəmaz ayəsini nazil edəndə ayəni belə xətim eləyir. Məyuridullahu li yecəle alaykum min harc, və lakin yuridu li yutahhirakum. Allah Teala sizə istəmir ki, bir çətinlik, bir məşaqqət qoysun. Əksinə Allah istəyir ki, sizi təmizləsin. Və sınamaz ayəsində gəlir, sonra təyammümdən danışır Allah Teala. Sonra da deyir ki, bununla Allah Teala istəyir ki, sizi təmizləsin. Və sonra burdur ki, "Və siz Allahın nimətlərini təsdiq edəsiniz ki, şükr edəsiniz." Aməslə Allah Teala istəyir ki, sizin üzərinizdə olan niməti tamamlasın ki, ona görə Allah'a şükür etmiş olasınız. Maide surəsi 6-cı ayə insan dəstəmaz alarkən qərarı bunu hiss etsin, idrak eləsin. Bu çünki mən bu aldığım dəstəmazdan Allah təala məni təmizə çıxartmaq istəyir. Nədən təmizə çıxartmaq istəyir? Günahlardan. Günahlardan təmizə çıxartmaq istəyir. Və şək yoxdur ki, niyyətlərin əməllərdə çox böyük təsiri vardır. Və bu da səbəbin çox hasil olmasına bir amildir. Həmçinin insan əməlində keçən dərslərdə danışmışıq ki, niyyətli oyaq olmalı ki, mən bu niyyətimlə Peyğəmbər sallallahu əleyhi və səlləm-i təqib eləyirəm, onun sünnəsinə tabe oluram. Həmçinin insan yaxşılığı əmr edib pislikdən çəkindirərkən, əmrül məruf, nəhiyə anil münker buda dinimizin əsas prinsiplərindən biridir ki, müsəlman sadəcə özü ilə yetinməməlidir. Ailəsindən başlayaraq, yəni özün istəy etməklə yanaşı, ailəsindən başlayaraq bütün ətrafı çevrəni də islah etməyə çalışmalıdır. Və bunda da duyğusunda, qəlbində həmişə onu keçitməlidir ki, mən bunu etməklə niyyətim nədir? Birincisi Allahın dininin yayılması. Birincisi Allahın dininin yayılıb bərqərar olması. İkinci nədir? İnsanların islah olması. İnsanların islah olması. Sən bunu deyə, qəlbində niyyət elə və bu şəkildə o yaxşılığı əmr edib pislikdən çəkinir və bu zamanda Allah təala sənin dəvətinə də çox böyük bir bərəkət verəcəkdir. O bunu həmişə ə sədin dəvətində görəcəksən ki, sən Allahın dini yayılsın deyə, insanlar islah olsun deyə dəvət edirsənsə, həqiqətən də Allahutaala sənin dilinlə və əlinlə insanlara hidayət verəcəkdir. Həmçinin əziz qardaşlar, ibadətlərimizdən də biri bizim səhurdur. Məsələn, oruc olar ikən bizə əmr olunub ki, biz səhər edə. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, səhər edin, çünki səhərdə bərəkət var. Buyurur ki, səhər edin, kitab əhlinə mukhalif olun, çünki onlar səhər etmirlər. Yəni səhər yəni səhər yeməyi. Mən deyirəm sən səhər yeyəndə fikirləş ki, deyirəm birincisi bunu Allah və Rəsulu əmr eliyib. Yəni Allahın əmridir ki, Peyğəmbər sallallahu əleyhi və səhibin vasitəsilə bizə əmr eliyib, onu icra edirəm. İkincisi kitab əhlinə mukhalif oluram. Üçüncüsü bədənimi güvətləndirmək üçün bunu edirəm ki, hansı ki səhərdə bərəkət vardır. Bax məsələn o yemək də onsuz da onu yeyirsənsən, düzdürmü? Ancaq bu niyyətlə yanaşı o əməli yerinə yetirəndə artıq nə diniyyətinə görə əzrin səbabı mükafatı böyük. Eyni vaxtda sən də qardaşınla səhər edirsən, sən də həyat yoldaşınla səhər edirsən, lakin birinin niyyəti digərindən fərqli olduğuna görə, qəlbi oyaq olduğuna görə qazandığı əcr və savab da daha böyük olur. Həmçinin danışarkən Peyğəmbər sallallahu əleyhi və səlləm danışarkən elə bir tərzdə danışardı ki, o sözdə biri-birinə girməzdi. O hərflər bir biri-birdən girməzdi. Orda olan insanlar Peyğəmbər sallallahu əleyhi və səlləmin sözün tam aydınlığı ilə anlıyardılar. Hətta gəlibsə həb elə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm danışanda sən mümkün idi ki, o hərfləri belə sayasan, o sözləri belə sayasan. O dərəcədə tələsmədən, arambla və sözləri, hərfləri bir-birinə geyindirmədən nədir? E, hikmətlə, gözəl bəlağətlə danışardı. Sən də danışarkən bu şey qəsdində olsa, bu şey niyyətində olanda bir şey danışanda təkcəmkinlə üç dəfə təkrarlayaraq, görəsə Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi önəmli şeyləri üç dəfə təkrarlayardı, iki dəfə təkrarlayardı ki, insanlar bunu asanlıqla anlayıb başa düşsünlər. Bu şəkildə də nədir? Etdiyin bu əməllə yenə də sən danışığına görə belə çoxlu səwab qazanırsan. Və beləcə bütün sünnətlər, bütün sünnətləri etdikdə, bu şəkildə etdikdə artıq sənin üçün o şey asanlaşır. Dəstəmaz barədə danışdıq, yenə də qısa onun deyim ki, dəstəmaz alanda niyyətin olsun ki, Allah üçün alırsan. Allah Taala bunu sənə əmr edir ki, "Ey yühelədiyinə əmənu izə qumtum iləssalati faghsilu wujuhakum" ilə axir ayə. Namaza durduğunuz zaman Əllərinizi yuğun, dırsə, üzünüzü yuğun, əllərinizi yuğun dırsəliyə qədər və sair axırına qədər. Hansı ki, keçəsən dəstərimizə bu ayətləri oxumuşduq. Və bil ki, həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmün sünnəsini tətbiq edirsən, bil ki, bununla sənin günahların təmizlənir, günahlarına kəffarə olur. Peyğəmbər sallallahu əleyhi və səlləm bulur ki, mən təvaddə anəh və vudu idi hada, sonra səllə rəkaətən, la yəhdisu bihima nəfsuhu, gəfərləllahu lehumə təqaddəmə min zəmbə. Çim ki mənim kimi bu şəkildə dəstəmaz alarsans ki, Osman bin Affan da Peyğəmbər sallallahu əleyhi və səlləm dəstəmazın vəsf eləyir, o hadisələ gözəl şəkildə izah edir. Nəzarların üç nəzarların 3 dəfə aramla, təmkinlə bədənin istadarağı yuvarsa, alarsa və sonra 2 rükət namaz qılarsa, Allah təala onun keçmiş günahlarını bağışlayar. Fərqi yoxdur, istəsə bu səhər olsun, istəsə günorta olsun. Amsinin məscidə atılan addımlar, məscidə atılan addımlar. Onun üçün Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kaina mashyuhu ilal masjid, wa salatuhu nafileh." Onun məscidə getdiyi və qıldığı namaz onun üçün nafiledir. Burada nafile üstəhəb mənasında gəlmir. Nafile, yəni ziyadə, artıq mənasında gəlir. Yəni onun üçün artıq, bolbol savabdır və əjirdir. Necə Allah təala Qurani-Kərimdə buyurur ki, "Və minə leyli fetecah, fatahajjad bih nafiletan lak." vədir gecənin də bir hissəsini nafilə olaraq namaz qıl. Yəni çoxlu əcər mükafat qazanmaq üçün. Əvə, e, hətta insan məscidə gələrkən ə qəsdə olmalıdı ki, niyyətindən keçirsin ki, atdığım hər addım hər addıma görə mənim günahlarım pozulur. Hər addıma görə səbəb yazılır. Nə deyək ki, ensarlardan olan bir sahəbinin evi məsciddən bir az uzaq idi. Ona deyirlər ki, bəlkə də bir uzun qulaq alsan ki, evindən məsciddə gedərkən onu istifadə edəsən ki, gecənin zülmətində o çətin yolları onunla qət edəsən. O da deyir ki, "Xeyr, mən ihtisab eləyirəm ki, Allah'a, yəni Allah bəyə deyə cuvan eləyirəm ki, Allah Teala bununla mənim günahlarımı təmizləyir." Baxın, bilərəkdən ayaqla gedir ki, Allah Teala onu hər addığı addıma görə günahın pozub ona səbəb yazsın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onun bu sözünə müqabilində buyurur ki, "Qad kətəb Allah ləke zəlikə kulla." Allah Teala bununla sənin dediklərinin hamısını sənə yazmış <coughs> yazmışdır. Və burada maraqlı bir söz deyir Şeyx ibn Useymin və deyir ki, maşınla məscidə gəlmək də həmin o əcri hasil edir. Və deyir ki, hər bir o təkərin fırlanması da, necə ki, o yedidən qalxır, düşür, dövrəyə dövr eliyərək, ayaq qalxıb düşdüyü kimi, hər təkərin də fırlanmasına görə bir addımın savabı yazılır. Görsən, elə uzaq məsafədə olarkən ayaqla gəlmək çətin olur məscidə, əla xüsusda məscidin qıt vaxtı. Və deyir ki, o mə həmin o təkərlərin fırlanması qədərilə də addımı kimi savab yazılır və günahları pozdur. Allah təala bizləri qəlbi oyağı müsərmanlardan üçün etdiyimiz bütün əməllərdə Allahın rızasını qəsd etməyə bizlərə yardımçı olsun. Allah təala bizləri eşidib faydalanan, dinləyib ən gözəlinə tabe olan qullarından üçün və ən doğrusunu Allah bilir. Və axirdə avane anil hamdulillahi rabbil alamin və səlatu və salamun alə nəbiynə Muhamməd və alə alihi və səhbihi